Reklam fasiləsi bitdi, futbol saatı davam edir. İkinci hissəni tamamilə epizodlara həsr eləyəcəyik. Monitor önündə həmin epizodları, maraqlı məqamları, taktiki analizləri şərh etməyə çalışacağıq. Və başlayırıq əsas oyundan, günün sensasiyasından, Neftçi-Rəvan maçından. Çünki bu maçda bir epizod var idi ki, o əgər fərqli qərar verilsəydi, oyunun gedişatını dəyişə bilərdi və Neftçi tərəfinin də xüsusən futbolçuların meydanda olduqları zaman bununla bağlı ciddi etirazları var idi. Bu penalti epizodu idi, Tahir bəy. Yəni həmin epizodu izləyək və onun ardından şərhlərimizi verərik. Buna heç 11 epizodu da deməzdim mən. Burada saxlayaq epizodu və oyunun son dəqiqələridir. Fikir verirsinizmi? Top ümumiyyətlə ələ yaxın bir şey yoxdur. Rəvanın futbolçunun bədəninə dəyir və sadəcə Neftçi stres vəziyyətdə, əsasən də burada Anyetini mən misal gətirərəm. Ümumiyyətlə karyerasını qısa bir müddətdə bitirəcəksə hakimliyə keçsin. Gələndən hələ bir top vurmayıb və ancaq hakimlərlə danışmaqla məşğuldur. Son dəqiqələrdə sadəcə Neftçinin futbolçularının psixoloji təzyiqi idi ki, rəqibə bəlkə hakim penalti verir. 11 verər, amma hakim də çox doğru qərar qəbul etdi. Bu epizodda hər hansı bir 11-dən söhbət gedə bilməz, doğru qərar idi və bir daha vurladığım kimi açıq aydın görünür ki, top heç ələ yaxın bir epizod deyil, Rəvanın futbolçunun bədəninə dəyir və davamını da gətirsək, görərik ki, eyni. Mən istəyərdim bu epizodları tamaşaçılarımız da bir neçə rakursdan izləsinlər, yəni təqdim olunacaq indi həmin epizodlar, görək onlar da bizimlə razılaşacaq. Bir daha burada saxlayaq, yəni fikir veririk ki, qəti şəkildə yaxına bir şey yoxdur və Rəvanın futbolçunun top bədəninə dəyir, heç ələ yaxın bir, sadəcə hakimə təzyiqdir, fikir verirsinizmi? Anyetinin hərəkətin nə etmək istəyir orada? Yəni, nə inəmək istəyir Anyeti? Get topunu vur, vurmusan və fikir verirsinizmi? Burada davamını da gətirək və Anyetinin də hərəkəti birbaşa hakimə təzyiqdir və hakimin də mövqeyi çox doğrudur, yaxındadır və çox doğru da qərar qəbul edib. Aha, keçək, bizim digər epizodlarımız da var. Yəni, bu epizodlarda taktika analizlərlə bağlıdır. Rəvanın qol vurduğu epizodlardır və görək, hansı komanda, daha doğrusu Rəvan nəyi doğru eləyir, Neftçi tərəfi nəyi səhv eləyir? Yəni, xüsusən Neftçiyə diqqət yetiriləcək, bəllidir ki, yəni, təcrübəli oyunçular olmalıdır, Neftçinin səviyyəsi tam fərqlidir. Və təkrarı fikir verirsinizmi? Burada yəni, epizodu saxlayaq. İki legioner futbolçu əsas Melli və Jairo ümumiyyətlə nə ilə məşğuldurlar? Və söz deməyə imkan, ümumiyyətlə söz tapmır ki, bu tipli legionerlər bilmirəm hansı seleksiyadan keçirib, Neftçiyə gətirilib. İnandırım sizi, onlar nəinki Neftçinin formasını geymək, heç Neftçinin belə deyim, bazasının 100 metrindən kadr davam eləsin. Davam eləsin. Çünki bir neçə rakusdan göstəriləcək və sizin söhbətiniz əsasən yəni daha izahlı eləsək. Bəli, bu oyun artıq ötürmə anında Nicat Muxtarovdur, meylini keçir. Nicat Muxtarov gənc futbolçudur. Bu epizodda təcrübəli Meli necə ola bilər ki, onu belə deyim, bir uşaq kimi, təcrübəsiz futbolçu kimi onu keçir və burada da ötürmədə fikir verirsiniz. Jairo nə ilə məşğul olmaq istəyir burada? Ümumiyyətlə bilinmir, yəni sanki elə bir topu açıq-aşkar buraxırlar Rəvanın futbolçularına və onlar da qol vururlar. Və Ceyhun Sultanov da bu məsələyə bir münasibətini bildirsə. Futbol termində belə bir məsələ var da, müdafiəçinin arxası yerdəcə o müdafiəçi deyil. Burada çep şəklində səhvlər var, hamısı da ki, necə deyərlər, Neftçinin o legioner futbolçuları var ki, hansı ki Neftçiyə kömək eləmək istəyir ki, Neftçi haradasa bütün oyunlarda qələbə qazansın. Belə legionerlərinə əlbəttə ki, belə də qollar buraxılacaq. Bir qədər əvvəl biz Rəşad, həmin mövqeydə çıxış edən Rəşaddan danışdıq, Sadıqovdan danışdıq, Azərbaycana gələn legionerdən yerli futbolçular nəsə götürməlidir. Bunlar amma, qeyd etdiyim kimi, nəinki Neftçinin formasını geyməyə, Neftçinin neç bazasının 100 metrindən də keçməyə layiq futbolçular deyil. Digər epizoda keçid alaq. Epizodlarımız daha bir qol var Neftçi-Rəvan oyunundan. Görək bu qolda haqlı addımlar, yəni Ruslan Tağzadə təkbə-tək qalır və üçüncü qolu Rəvanın
qələbə qolunu vurur. Bu epizod təkrarında görünəcək. 3 baş ötürməsi deyək. Burada saxlayaq. Fikir verin, 4 nömrəli futbolçu səhv eləmirəmsə Raildir. Rail çıxır topa və bir qədər əvvəl təkrarçılıq olmasın, o futbolçularımız nə ilə məşğul olur? Daha doğrusu Neftçinin futbolçuları, legioner futbolçular. Fikir verirsinizmi? Ümumiyyətlə, baxın, Jairo topun dalıcan qaçmaq belə sanki. Ruslan Tağızadə sağdan yarı müdafiəçi oynayır və iki stoperin o arasından təkbətək çıxırsa, bu stoperlər Rail oppanan anda ikisi də sıxlaşmalı idi. Doğru, bax bu an, doğru. Və oradan heç kim keçə bilməzdi. Bu hamısı onların səviyyəsiz legioner olduğunu və səviyyəsiz, keyfiyyətsiz futbolçu olduğunu büruzə verir, göstərir. Burada indi bir daha göstəriləcək həmin epizod, yəni qolun təkrarında 3 məğlubiyyət var, 3 futbolçunun, daha doğrusu ikisinin hava mübarizəsində məğlubiyyəti və ardından Ruslan Tağızadə təkbətək qalır. Bəlli məsələdir ki, boşluq açıq aydın göründü burada. Və üstə gəldə yaddan çıxartmayaq ki, çempionatda heç qələbə qazanmamış Revanon futbolçuları bunu edir. Bu deməkdir ki, ümumiyyətlə, yəni Neftçinin bugünkü halına ancaq təəssüflənmək dəyir. Belə futbolçu fikir verin, futbolçunun qaçışına fikir verin. Yəni, bu necə ola bilər ki, Neftçiyə gəlib və Neftçinin heyətində çıxış edir bu səviyyəli futbolçular. Digər episodlarımız da var, onlara keçid alaq. Keçid, əsasən, Neftçi Rəvan oyunu haqda danışdıq. Xəzər-Lənkəran Qarabağ maçında yer alaq. Qarabağın, daha doğrusu Xəzər-Lənkəranın etiraz elədiyi əsas episodlardan biri penaltimiz verilmədi bir açıqlaması var Xəzər-Lənkəran tərəfindən. Görək, həqiqətən mi penalti verilməyib? Hər birinizin fikrini istəyirəm. İstər Tahir bəy indi özü bizə izah eləyəcək. Ondan sonra qonaqlarımızdan istər Ceyhun Rızaev, istərsə də Ceyhun Sultanov razı olduqları və ya olmadıqları nə isə varsa buyursunlar. İlk öncə, Sənan bəy, mən tamaşaçılarımız da və azarkeşlər də bilsin bunu. Yəni, elə epizodlar var oyunda ki, biz onları azarkeşlərə təqdim edə bilmirik. Qəbələnin yadıza yayır, yəni bu oyuna keçməmişdən öncə onu da vurğuluyum. Son bir həftə ərzində mətbuatda bildirdilər, istər baş məşqçi, istər klub rəhbərliyindən ki, iki qolumuz sayılmayıb. Amma bizim əlimizdə o epizodlar yoxdur və elə tamaşaçılardan da xahiş edirəm ki, anlayışla qarşılasınlar ki, o epizodlar əgər canlı yayım olmayıbsa, klub onu etirazı varsa göndərməlidir, bilinməlidir və biz də onu təqdim etməyə hazırıq. Azarkeşlər də, tamaşaçılar da bunu bilsinlər. Bu epizoda gəldikdə isə bir mənalı şəkildə burada bəli top Əfranın əlinə dəyir, amma qaydalarda FIFA-nın tövsiyəsi budur ki, bədəndən çarpan və ondan sonra ələ dəyən top 11 və yaxud da cərimə zərbəsi sayılmır və burada hakimin qərarı doğru qərardır. Çünki Əfranın dizindən çarptı epizod, yəni burada da yəni bu epizodda görünür, yəni sol dizindən top qalxıb Əfrana dəydi və çətin epizoduydu. Təkrarında məncə daha aydın görünəcək, indi digər rakursdan budur. Bəli, hətta fikir verirsiniz ki, Əfran sol əlini çəkdi ki, dəyməsin. Yəni, tam şəkildə göstərirdi ki, mən əlimlə oynamaq istəmirəm. Sadəcə bir ələ çarpma idi. Ona görə də burada hər hansı bir epizoddan 11-dən söhbət gedəməz. Doğru qərar idi. Qonaqlar razıdırlar mı bizdən? İstər Ceyhun Sultanov olsun, Rızaev olsun. Yəni, fikirlərini bilmək istədik. Mənim şəxsi fikrim var. Sadəcə olaraq, bu Əfranla Maksimin arasındakı olan araya baxsa, top başa dəyir və Əfran tərəfə gedir. Mənə elə gəlir ki, burada 11 var, çünki aralarında olan məsafə böyükdür. İstər-istəməz bu belə epizodlar çox ola bilər, qapının xəttində də ola bilər və əgər bir futbolçunun qarına dəyib, əlinə dəyirsə, top qapıdan çıxırsa, deməli, 11 olmalıdır. Topu burada, qapıdan çıxar. Ceyhun bəy, futbolun qaydaları var. Bu epizodda artıq qeyd etdiyiniz oyun məsafəsi anlayışı yoxdur. Çünki burada, bəli, oyun məsafəsi var və doğru da buyurursunuz, top ümumiyyətlə sürətli gedmir. Əfran topu görür. Sadəcə Əfran dizi ilə topu saxladığı an texniki səhvə yol verir və FIFA-nın da tövsiyəsidir ki,
ayağa çarpıb, bədənə çarpıb, ələ dəyirsə, açıq ələ olsaydı, Əfran o topa əli ilə hərəkət etsəydi, o başqa məsələ. Amma bu epizod da ağır epizoddur və sizinlə də mən razılaşıram ki, bu tipli epizodlara belə deyim, fərqli hakimlər yanaşma göstərirlər və elə də ola bilərdi ki, hansısa bir oyunda bu tipli epizoda hakim səhv yanaşma verib 11-də göstərsin. Ağır epizoda sizin fikrinizdə penalti yox idi. Bu mənim fikrim deyil. Keçək digər epizoda əzərlik olmasa. Bu mənim fikrim deyil. Bu FIFA-nın UEFA-nın tövsiyəsidir və qaydalar uğrada hakimlik etmək lazımdır. Hakimin qərarı doğrudur. Burada Mitchell'lə bağlı, dayaq yarım müdafiə, Qarabağın dayaq yarım müdafiəçisi ilə bağlı iki epizoddur. Birinci epizodda sarı vərəqə göstərilir. Bu, məncə də haqlı bir sarı vərəqədir. Burada bir qədər əvvələ versəz, bir mənalı sarı vərəqədir. Bu, bir epizoda başdan keçsəz. Bu isə ikinci epizoddur. Mübahisə nədən ibarətdir? Hər birinizin fikrini bilmək istəyirəm. Birinci epizodda şübhə doğurmurdu, çünki yəni açıq aydın idi sarı vərəqə. İkinci epizodda, bu epizodda ikinci sarı vərəqə verilməli idimi? Yəni, bunu bilmək istəyirdim. Buyurun, Tahir bəy, sizdən başlayaq. Məndən başlayırıqsa, birbaşa bir mənalı sarı vərəqədir. Nəyə görə? Arxadan, ümumiyyətlə, futbolçuya təmas ola bilməz. Ceyhun Sultanov da dəfələrlə meydansada elə Rahidin mövqeyində, mərkəz mövqeydə çıxış edən futbolçudur. Fikir verin, Rahidi Allah qorudu, zədə almadı. Çünki əyaqlar da haçalanıb, ümumiyyətlə, və meydançanın durumu da ağır. Arxadan birbaşa rəqibə zərbə minimum sarı vərəqədir və necə ola bilir ki, Skarlataki Nefti Xəzər Lənkəran oyununda buna bənzər epizodda ikinci sarı ilə meydançadan çıxarılır, amma Xəzər Lənkəran Qarabağ oyununda Rahidə qarşı belə bir ümumiyyətlə Mikel oyun ərzində dəfələrlə sistematik bu tipli qaydalara yol verirdi və hətta üstə gəldə hakimə də öz iradını bildirir. Birinci epizodda da iradını bildirirdi. İkinci sarı vərəqə mütləq göstərilməlidir. Fikir verirsiniz mi burada? Mən qonaqlarımın fikrini istəyirəm bilim. Yəni, necə davrana bilərdi? Bu, birinci sarı vərəqə şübhə doğurmur, amma ikinci sarı vərəqə, daha doğrusu ikinci epizod sarı vərəqəyə və ardından qırmızı vərəqəyə çəkirdi mi? Sən, mən fikirləşirəm ki, burada birinci sarı vərəqəyə heç bir sözüm yoxdur. O sarı vərəqədir. Bayaq sadəcə hakimlikdə belə bir yanaşma var. Biz Avropa ölkələrinin çempionatına tez-tez görürük. İkinci sarı vərəqəni verməmişdən qabaq hakimlər həmişə biraz fikirləşirlər, tərəddüd edirlər. Yəni, o ikinci sarı vərəqə, sarı vərəqə yoxud, bir də sarı vərəqənin üstündə də olmalıdır. Yəni, bayaq Tahir müəllim müqayisə apardı Skarlataki-nin sarıları. Skarlataki-də sürüşmə fəndinə görə sarı verilmişdi, amma burada sürüşmə fəndi yox idi. Və nəzərə alın ki, əks-hücum üçün bir zona da yox idi, yəni təhlükəli bir hücum da gəlmirdi. Və mənə görə Rauf Cabbarov burada düzgün qərar verdi, ikinci sarı vərəqəni göstərməməyə. Fərq etməz. Biz hər birimiz öz fikrimizi bildirə bilərik, amma FIFA-nın oyun qaydaları bir mənalı şəkildə bu epizoda sarı vərəqə tələb edir. Bir daha vurğulayıram, arxadan rəqibə zərbə minimum sarı vərəqədir və o zərbənin belə deyim, ağırlığını görmək şərti ilə. Sizə elə gəlmir ki, həmin futbolçu Rahidin ayağına yox, topu oynayır. Xeyr, yəni, təkrar gəlsin onda, bunu bir baxın, daha incəliyək. Mənə elə gəlir ki, topu oynayırdı. Onu da təkrar gəlsin. Bu birinci epizoddur. Bu heç, bu sarı vərəqədir, bu heç. Bu, yəni, şübhəsizdir. Və ardından ikinci... Əksinə burada, belə deyim, bu epizod... Ceyhun Sultanov fikrini bildirdi, Sənan bəy. Bu epizod, belə deyim, bir qədər çirkli epizoddur. Top qarışıq rəqibə qarşı oynadı. Və ikinci epizodda isə indi gəlirik, hər hansı bir topdan söhbət gedə bilmək. İndi bu təkrarına baxaq, xahiş edirəm. Təkrarına baxaq. Fikir verirsiniz mi? Təmiz topu oynayır, Tahir bəy. Məncə... Bir daha vurgulayıram. Təmiz topu oynayırsa top ara gəlir. Tahir bəy, top futbolçunun qabağında olur. Birinci topu oynayır, sonra baxaq ayağına epizoda, dəyir. Bir də diqqətlə baxaq, mənə də gəldi ki, birinci topu oynayır, sonra ayağa dəyir. Mən də elə fikirləşirəm. İndi görəndim. Bir daha vurgulayıram. Arxadan ümumiyyətlə rəqibə təmas yolu verilməzdi və bu epizodda da Rahid ümumiyyətlə nə yaxşı ki, ciddi zədə almadı və Rahid də bilirsiniz ki, nə simulyant bir futbolçu deyil. Futbol qaydası. Fikrinizə hörmət edirik. Digər epizodlara bu mənim fikrim deyil. Bu FIFA-nın belə deyim. Digər epizodlarımız da var. Xahiş edirik, onları da keçək. Və Qarabağın qolunun taktiki analizi var və onu da qısaca qeyd edək. Digər oyundan da epizodlarımız var. Qarabağın oyununda bu qolda
Qarabağın təcrübəsi mənə görə və Xəzər-Lənkəranlı futbolçuların təcrübəsizliyi. Burada ən önəmli məqam bundan öncə ekrana gəlmir bu epizod. Adi bir epizodda Lənkəranın təbii futbolçuları Skarlatekide yox, Ramaldanovda yoxdur, təcrübəsiz futbolçulardı və adi bir epizodda topu çıxarmaq istədi, amma yəni Qarabağın futbolçularına düşdü və ondan da dərhal istifadə edib qolu vurdular. Belə deyim, yəni təcrübəsizlikdən gələn bir qol oldu. Keçək digər epizodumuza, epizoddan nələr, digər oyundan kadrlarımız var. Bu episodla da bağlı etiraz var idi. Zirənin Sumqayıtın vurduğu ikinci gol. Nə idi? Etirazın məğzini açıqlayın. Bundan Zirə tərəfinin bildirdiyi, ümumiyyətlə azarkeşlərin müraciətində də bu vurğulanır ki, fair play qaydalarına Sumqayıt əməl eləmir. Çünki Tato öz oyuncusu zədələndiyinə görə topu meydandan çıxarır, amma bu episodun davamında Sumqayıtlı futbolçular topu onlara qaytarmırlar, hücumu davam etdirirlər. Bəli. Belə kadrları görünəcək və Tato topu meydandan çıxarıb, hakim zədəli oyuncunun yanına gəlir. Bunun ardından isə oyun başlayır. Sumqayıt oyunu başlayır, topu qaytarmır və gol olur ardında. Fikir verin, Sumqayıtın, Zirənin neçə futbolcusu, yəni işarə ilə göstərirlər ki, topu bizə qaytarın. Yəni və gözləyirlər. Üçüncü də var. Üçüncü də var burada. Yəni hamısı gözləyirlər və Ceyhun Sultanov da buradadır, Sumqayıtın nümayəndəsi. Buna şərh versə daha yaxşı olar həqiqi mənada və bunun da davamı qol oldu və çox olar doğru. Bir dənə bu epizodu lap başdan verək. Olar, niyə olmur ki? Olar, olar. Yəni bu həmin epizoddur. Bak, bu epizodda fikir verirsiniz. Qoy, qoy, davam eləsin. Bilərəkdən topu çıxardır. Öz futbolçu zədəli olduğuna görə. Və davamı da, davamı da gəlir. Və o, hakim göstəriləcək, zədəli oyuncunun yanına yaxınlaşır və bunun ardından Sumqayıt topu oyuna daxil edir. Bu oyunun topu oyuna daxil edir və davamında da indi göstərəcək. Çertəqanov topu götürür və onun davamında da qol olacaq. İndi bir daha göstəriləcək və ikinci qol. Yəni, doğrudur, bu qol oyunun yekununa təsir eləmədi, daha doğrusu nəticəni dəyişmədi. Amma təsir edə də bilərdi. Sultanovun fikirlərini bilmək bizə maraqlı olur. Əgər doğrudan mən fair play-ə diqqət yetirməmişdim. Amma əgər belə bir şey hərəkət varsa, düzgün deyil. Bir mənalı. Keçək digər epizodumuza. Sumqayıtın qol vurduğu epizoda keçid alırıq. Təlan Əhmədli topu götürür və nümunəvi bir dəqiq saniyəyə də baxdıq biz ekranda olmasa da 12 saniyəyə, yəni böyük futbol elementi budur. 12 saniyənin tamamında Ramazanov topu Zirənin qapısından keçirdir və belə deyim, Azərbaycan futbolunda çoxları elə bilir ki, topla davranmaq daha yaxşıdır və dünyanın ən məşhur futbolçuları belə Zidane olsun, və yaxud da vaxtı ilə Ceyhun Sultanov Azərbaycan çempionatında maksimum hətta texnikalı futbolçular oyun ərzində 2-4 dəqiqə arasında topla təmasda olurlar və ən ağırı da elə sadə oyundur və burada da Sumqayıt həqiqi mənada bir dəstliyə düşəcək biləcək hücum qurdular və bir pasla fikir verirsinizmi? Hər şey vaxtında, yerində və Ramazanov da çox doğru da yəni çox tez fikirləşib qolu vurdu. Gözəl bir yəni kombinasiya vurdu. Sənan, bu hücum göstərdi ki, Sumqayıt tək bu hücumu ümumiyyətlə mövsümdən əvvəl Sumqayıt əks hücumda oynamağı bacaran komandadır. Yəni bunu bacarır. Və Zirə də hamı bilir ki, əks hücumlarda çox sarsıcı əks hücumlar qura bilirlər. Məncə burada Sumqayıtın məğlubiyyətinin səbəbkarlarından biri də baş məhçi Samir Abbasovdur. Samir Abbasov Zirəyə qarşı hücum futbolu oynamamalı idi. Burada Samir Abbasov biraz da təcrübəsizliyin güdazına getdi. Yəni, Adil Şükürovun tələsinə düşdü. Zirəyə qarşı kontrollü futbol oynamaq lazımdır. Zirəyə qarşı əgər sən böyük qüvvənə irəli atılırsan ki, bilməlisən ki, Zirənin çox sürətli futbolçuları var. Əks hücumda çox bacarıqlıdırlar və haradasa məğlubiyyətin əsas səbəblərindən biri də bu oldu. Məncə Ramazanov səhv etmirəmsə milliyə də dəvət alıb və ümumiyyətlə Neftçi Sumqayıt oyununda Şahrüddin Məhəmmədov o niyə milliyə dəvət almayıb? Mən biraz haqsızlıqdır. O 21 alıb. Prasineçki tərəfindən o cür oyunda özünü göstərən futbolçu mütləq milliyə dəvət almalıdır. Yəqin ki, Prasineçki bunu nəzərə alacaq. Keçək digər epizoda burada, və Zirənin hücumudur. Burada bir anlıq bu epizodu saxlayaq və bu futbolçu Sənan bəy kimdir?
Nicat Neftinin futbolçu şikayeti edən və komandaya lazım olmayan Nicat Qurbanov ki, 3-2 və qələbə topunu vuran Nicat Qurbanov. Əziyyətimiz oldu bu futbolçuların üzərində. Belə futbolçuları əldən buraxmaq olmazdı və Nicat da burada hücumun davamı olaraq fikir verin, topu götürür, oyunu götürür öz üzərinə. Burada düzdür, komanda yoldaşı Banila da səhv eləmirəmsə bir qədər epizodu buraxır, amma vurğunun və qapçının səhvindən çox gözəl bir qola imza atır və bir daha Nicat göstərdi ki, o qolları Neftçidə də vura bilərdi. Epizodlarımız bu qədər yekunlaşdı. Artıq vaxtımız da yekunlaşır. Hər birinizə təşəkkürümü bildirən Tahir bəy istər sizə, istərsə də Ceyhun Rzayev ilə Ceyhun Sultanova. Bizim vaxt isə qeyd etdiyim kimi artıq yekunlaşdı. Bugünlük, bu həftəlik bu qədər. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın.